Soğan gündəlik istifadə olunan ən populyar və ən çox yayılmış tərəvəzlərdən biridir. Qədim dövrlərdən bəri soğandan təkcə mətbəxtə deyil, həm də xalq təbabətində geniş istifadə etmişlər. Populyarlığı o qədər yüksəkdir ki, bəzi ölkələrdə ayda 1 kilogramdan çox soğan yeyilir. Bugün sizə soğan haqqında maraqlı məlumatlar verəcəyik. Soğanın tarixi. Soğan ən qədim bitkilərdən biridir. Belə ki, arxeologlar Misir Fironu Tutanhamonun eradan əvvəl 1352-ci ildə ucaldılmış Sərdabəsin divarlarında bu tərəvəzin şəklini tapıblar. Qədim Misirdə soğan sonsuzluğun və kainatın simvolu idi. Adətən Fironların qəbrinə soğan qoyur və bunun axirətdə onlara firavanlıq gətirəcəyinə inanırdılar. Qədim Romada isə insanlar soğanı cin və vampirlərdən qoruduğuna inanırdılar. Buna görə də həmin dövrlərdə hər evdə soğan vardı. Soğanın faydaları. Soğan orqanizm üçün ən faydalı olan tərəvəzlərdən biridir. Onun tərkibində A, B və C vitaminləri ilə yanaşı bir çox faydalı maddələr də var. Bu səbəblərə görə soğan bəzi xəstəliklər üçün əvəzsizdir. Belə ki, soğan orqanizmi gücləndirir, zihni yorğunluğu aradan qaldırır, immuniteti artırır, nəfəs yollarını açır, öskürəyi kəsir, damar darlığını aradan qaldırır, soyuqdəymə və asma xəstəliyinin sağalmasını sürətləndirir. Həmçinin qanda olan zərərli maddələri təmizləyir, qaraciyər fəaliyyətini sürətləndirir, əsəbləri sakitləşdirir, yaddaşı gücləndirir və hətta soğan xəstəlikdən qoruyur. Soğan ağladır. Soğan doğramaq bir çox insanları ağladır. Amma niyə? Səbəbi budur ki, onu kəsdikdə tərkibindəki kükürt turşusu sərbəst buraxılır. Beləcə, göz bu turşuya reaksiya verir və insan özündən asılı olmayaraq göz yaşı dökür. Bunun qarşısını almaq üçün soğanı axan suyun altında doğramaq məsləhətdir. Aşbazların sözlərinə görə, soğan doğrayarkən göz yaşı tökməmək üçün saqqız çeynəmək lazımdır. Bugünlük bu qədər. Soğandan necə istifadə edib etməmək isə artıq siz bilərsiniz.